Sədaya baxırsınız. Noyabr ayı ərzində ölkədə yaşayan əcnəbilərdən 1848 nəfəri Azərbaycanda olmaq, habelə müvəqqəti və daimi yaşamaqla bağlı inzibati qanunvericiliyin tələblərini pozub. Bu barədə Dövlət Miqrasiya Xidmətinin yaydığı açıqlamada deyilir. Məlumata görə quruma qruma olduğu yer üzrə qeydiyyatla bağlı 40867 əcnəbi müraciət edib. 12 nəfərin ölkə ərazisində müvəqqəti və ya daimi yaşamaq üçün əsas verən sənədi itdiyindən yenisi ilə əvəz olunub. 142 əcnəbinin ölkə ərazisində yaşamaları leqallaşdırılıb. Bundan əlavə 1301 əcnəbinin ölkə ərazisini 48 saat ərzində tərk etmələri, 393 əcnəbinin isə inzibati qaydada ölkə həddudlarından kənara çıxarılması barədə